Salam Cavidan. Salam. Necəsiz? Yaxşıyam. Sizin neçə yaşınız var Cavidan? 6. Neçə? 6. 6 yaşınız var. Lap gözəl. Cavidan bəy, Azərbaycanın ərazisi nə qədərdir? Ərazisi 1 milyon. Əhalisi 11 milyon. 11. Bəs ərazisi nə qədərdir Cavidan? Fransada manat kadar kilometre. Yavaş-yavaş danışın, biz sizi başa düşürük Cavidan müəllim. Hə. Azərbaycanın qonşuları kimdir? Ben olsa Türkiye, Rusya, Ermenistan. Gürcistan. İran. İran. Ay sağ ol. Cavidan bəy, siz bu videonu YouTube-a yerləşdirmək istəyirsiniz? Hə, uzun video çekmek istedim. Uzun video. Oldu Cavidan bəy. Sağ olun. Belə-belə eləyin.